belə deyək də, kinoda, incəsənətdə və mədəniyyətdə. Nədir bu yaşlı nəsildən cavan nəsil arasındakı yaranan ciddi uçurum? Və siz özünüz bir bariz nümunəsiniz, Qəşəm müəllim, doğrudan yəni, ədəbiyyatımızda çox maraqlı bir insandır. Həm qələmi ilə, sözü ilə və eyni zamanda ailədə yetişdirdiyi övladı Kəramət Böyükçü dəfələrlə mənim efirimdə, dəfələrlə, sahəsiz hesabsız qədər efirimdə biz Kəramətlə görüşmüşük. Tamamilə zid, tamamilə fərqli, Qəşəm müəllimin tamamilə əksinə olan bir insan, atalar və oğullar ziddiyyətinin bariz nümunəsi bir ailədə, bir dam altında. Ona görə söz sizdədir, buyurun. O yaşlı yazısı, deyək ki, gəncliyi o zaman bəyənmir ki, onun içində gənclik hissi yoxdur. Bu gənclik hissləri sevgi onun içində ölür. Ona görə də onların yeganə müdafiəsi incimək. İncimək? İncimekdir, bayaq dediğiniz məsələlərdir, küsməkdir, etiraz eləməkdir, tanımamaqdır. Yəni, öz etirazlarını tanımamaqla bildirirlərdir. Yəni, qəbul etmirəm, tanımıram. O, şunun bir Hikmətlər kitabı var. Bəli, Hikmətlər, bəli, oxumuşam. Orada, o şey deyir, mən dostum gəldi mənim yanıma, dedi ki, məndə xərçəng var, mən çox qorxuram, gecələr yata bilmirəm. Bəli. Deyir, mən ona məsləhət gördüm ki, sən o xərçəngi özündən kənarda saxlayınca, o daha da güclənəcək. Səni daha çox qorxudacaq, səni əsir eləyəcək. Deyir, və neyiniyim? Deyirsən, xərçəngi qucaqla, sev, onunla yad və onda sən qalib gələcəksin. O da səhər gəlib o şey... Markesin patriarxın payızında diktatırı xatırlayırsınız, öz şişi deyək də, xərçəng şişini qucaqlaya-qucaqlaya, sevə-sevə, əzizləyə-əzizləyə yatağa girir. Belə bir səhnə var orada, buyurun. Və səhər gəlib deyir ki, mən bu gecə çox yaxşı yatdım, rahat yatdım. Ona görə də, nəyi sən özündən kənarda saxlayırsanız, onu gücləndirirsən, onu problemə çevirirsən. Yaxşı budur ki, ona yaxınlaşmaq, onunla münasibət qurmaq, onunla problemləri çözmək həm gənc nəsil, həm də yaşlı nəsil bir-birinə yaxınlaşdırır. Və dediyim kimi, mənim içimdə elə Kəramət mənim beynimdir. Kəramətsiz şah əsərinizdir. Şah əsərimdir və beynimdir və 78-ci ildə Böyükçül təxəllüsünü özümə götürmüşdüm. O zaman qoymadılar. Sonra ailə qurdum 86-cı ildə. Ondan sonra Böyükçül sözünü ona verdim. Biraz mən sakit oldum, ona görə ki, kəndli oldum, kənd biraz çətindir. Ona görə ki, mən Kəraməti, balalarımı çox sevdim, onların xətirinə dinmədim. Qəşəməm, o aranızdakı ziddiyyət mani olmur ki sizə? Fərqli düşüncə, fərqli təfəkkür. Yox, əksinə mən... Məzəqət xam, Kəramət Böyükçülü yəqin ki, izləyirsiniz, tanıyırsınız. Mən izləyirəm, Facebookda. Hamı izləyirək, nə qədər layiq gəlir ona? Dəhşətdir, bir dənə cümlə yazır, 5000, 10000, nə bilim, biz... Əslində, Rövşən xam, əslində Kəramət bəylə Qəşəm müəllim çox... Atabala kimi çox mehribandırlar, çox doğmadılar, onların yaradıcı müstəvidə ziddiyyətləri olur. Yəni, bütün gəncliyin, bugünkü gəncliyin... Yox, düşüncə müstəvisində də fərq. Məsələn, Kəramət burada otursaydı, tamam başqa fikirlər səsləndirəcəkdir. Qəşəm müəllimlə daha çox poetik, poeziya adam olduğu üçün. Yəni, mən qocalmadım, mən Kəramətə məğlub oldum da. Məğlub oldunuz. Məğlub oldum ona görə ki, onun içindəki o gənclik hisslərinə. Məqlub oldum və onun gənclik hisslərindən də biraz uğurladım, özüm də yeniləşdim. İmzalarınızın biri-birinə mani olduğu dönəm olubmu? Məsələn, Kəramət Böyükçöl imzası Qəşəm Nəcəfzadə adına lab köbut desək ki, xələl gətirib, köbut deyək də əslində mani olub. Xələl də gətirib, amma xeyir ondan çox olub. Xeyir, nə olub xeyir məsələn? Mən hansı rayonlara gedirəm, elə yaxınlarda səkilişə getmişdik, sürücüyə dedim ki, Azərbaycan Dövlət Televiziyasından. İstəyirsən, harada saxlayırsan, bir adamın yanında saxla. Kəramət Böyükçöldən. Mən soruşum, gör onu tanıyırlar, tanımırlar. Bu sizə xoşdur, yoxsa imzanız kölgədə qalır haradasa biraz? İmzan ola belə Kəramətin ayaqlarının altında olsun. Mən xoşdur. Əla. Dedim ki, siz Kəramət Böyükçöldən tanımırsınız. Dedi ki, tanıyıram, intas Uşamaqda yaşamıraq, Bakıda yaşayır. Axsuda deyilə, İsmailidə deyilə və Naya Dağcabədiyə getdik, gecə saat 1-də maşından çıxdıq, Quzanlıya gedəsiydi, geliş çıxdı Ağdama, sürücü azdı, tanımırıq yolu. Hər yerdə də Kəraməti tanıyırlar və birdən ağaçlıqdan qaranlıqda saat 2-də bir kişi çıxdı, dedi ki, başını saldı maşına içəri, dedəsən Kəramət Böyükçöl dədəsi döyülsən.
qaranlıqda, meşədə adam. Mən fəxr edirəm. Və hara getmişəm, oteldə yer veriblər kəramətə görə. Hara gediblər, qonaqlıq veriblər. Yəni o üstələdi imzası ilə, qələmi ilə, sözü ilə sizi üstələdi. Amma o demək deyil ki, mən yaradıcılığımı ona qurban verdim. Hə, də kəramət. Kəramətin yenilik üçün. Bəlkə cəsarəti ilə üstələdi sizi. Bəlkə cəsarət yəni daha sərt danışmağı. Hə? Yaşlı nəsildə artıq biraz ötüb keçən gənclikdə təzahür edən o üsyankarlıq. Çayı deyir, üfrə-üfrə içmək. Hə? Samirə, çayı da üfrə-üfrə içmək. Amma bugünkü gənc nəsil biraz gənclik daha... həm də onunla fərqlənməlidir. O üsyankarlığı ilə, yenilikçi fikirləri ilə, inqilabları ilə. Bəzən maşını sürətlə sürmək adamı qəzadan xilas edir. Aha. Cəsarət də adamı xilas edir. Onun qədər cəsarətli olmadınız amma. Olmadım. Yox, yazılarımda ondan cəsarət deyəməyir. Söhbət, bu məsələn, bizim siyasətçilərdən biri demişdi ki, kəramət öhə eləyəndə 10 min adam bəyənir. Doğrudan elədi. Kəramət də kəramət elədi. Öhə yazdı, baxdım ki, 15 min adam bəyənir. Cəsarətli deyilsiniz. Yox, yazılarınızda kəramət qədər cəsarətli deyilsiniz. Kəramət bir cümləsi ilə gündəm yarada bilir. Mən razı. Kəramət bəy bəzən... Sülh, bak görürsünüz, sülh, masada sülh.